Qurtarmır, qurtarmır. Bu evin işi qurtarmır. Dədəmin gör haqqı qurtarmır. Evdə yaşayıram, yoxsa çayxana işlədirəm. Yeməyi pişik qurtar, ondan sonra keş paltarlara. Ta paltarlı yeməkli. Bunların hamısına bir təpik qoyub bir evdən çıxıb getməsəm, mən də dədəmin qızı deyiləm. Ta bezmişəm, belə şey olarmaz. Ciyarım da yandı, pörşələndim təmiz. A, Zuaynur niyə gəldi evdə mas söz soxdu, çıxdı getdi. Mən də saldım mağmınlığımı, onun cavabını vermədim. Qoy birazdan gedib onun evində ağzını cırıb onun cavabını verəcəm. Bax belə ürəyimin təmizliyinə sala-sala heç kimin cavabını vermirəm. Bax belə hayxıb, otuxub gəlib evdə mənim belimə minirlər. Təbii həmişə yaxşı kişi olduğuna bir dəfə də sözünü deyirəm pis ol. O donu da alıb geyinəcəm. Nə olsun əynimə dardı. Kim nə deyir desin. Yox, ər xasiyyəti götürəcəm. 30 ildir dədəmin daxarında qal, qal, qal. Gəl bu itdə sağ burada zulüm versin. Axırda bunu geyinmə, onu geyinmə. Bu dardı, o dardı. Az alıb geyinəcəm. Heç dünya vecimə deyir sən Allah. A, sağ demədim o çaydan da gözün olsun. Görmürsən o çaydaşı tökülür qadın üstündə. A, sən işkas qalarsan. O qadın altın yeri bağla.